Hər vaxtınız xeyirli olsun. Xırdalanda Av Parka yaxın 6 mərtəbəli binanın 5-ci mərtəbəsində 50 kvadratdan ibarət 2 otaqlı mənzil satışdadır. Mənzil tam təmirli vəziyyətdədir. Hal-hazırda mənzildə də yaşayış var. Və onu da qeyd edim ki, mənzildə olan əşyalar da danışıq yolu ilə evdə qala bilər. Mənzildə qala bilər, amma o qiymətdən əlavə olacaqdır. Onu qiymətdən əlavə olaraq, bax məsələn bu divanlardır, divan, iki divandır burada, stol stuldur və yaxud da ki, mətbəx mebeli sözsüz ki qalır, paltaryan maşındır və müəyyən texniki avadanlıqlar. Bura mətbəxi, dəhlizi göründüyü kimi metlaq döşənibdir. Bax, burada isə yataq otağı yerləşir. İsitmə sistemi kombi sistemidir. Binada qaz, su, işıq daimidir. Binada tam yaşayış var. Qeyd etdiyim kimi iki otaqdır. 50 kvadratdan ibarətdir. Və burada isə balkonu yerləşir. Göründüyü kimi qaz sayğacı da qoyulub, kombi aparatı da. Ətrafda yaşayış evləridir. Yaxınlıqda məktəb də yerləşir. Döşəmə laminatdır. Çox gözəl, səliqəli, təmiz bir evdir. Təmiri də çox gözəl təmir olunubdur. İnternet xətti də var. Bura isə hamam otağı, geniş bir hamam otağıdır. Metlaq, kafelli, asma tavanlı, tam təmirli vəziyyətdə. Evin deməli başlanğıc qiyməti 67 min manat deyilir. Real alıcıya endirim olunacaqdır və onu da qeyd edim ki, bu evdəki olan əşyalar və texniki avadanlıqlar qiymətdən əlavə danışıq yolu ilə evdə qala bilər. Yəni əşyalar da yenidir, təzədir.